Ben hamıda xeyirli olsun deyirik və başlayırıq. Başlayırıq nədən? Bana belə bir gözəlliklər gəlir. Möhtəşəm kameradan. İndi bir-bir mən sizə göstərdiyi açıcam bura ki, baxadır. Bax, belə yeni kolleksiyamız gəldi. Gözəl bir libastır bu, materialı da. Salam, Ramilə 197. Süper bir forma modeldir. Baxın, belə bir bu illəri, belə iri çiyinlər yenə də dəbdədir. 36-dan 42 kimi bütün ölçü aralıqları mövcuddur. Gözəl xanımlar, qiymətləşdirilməyib hələ, qiymət soruşmayın. Çünki sizinlə bir yerdə açırıq. Hələ ki, qiymətləşdirilməyib. Bu da yeni gələn möhtəşəm. Böyük ölçümüzdə də var bu modelimiz. 36, 38, 40, 42, 42, 44, 46, 48 ölçü. Bəli. Hal-hazırda canlımız inşaatçılar filialıdır. Akşam Şadlıq Sarayın yanı kontakt formunun sırasında. Bax, belə gözəl bir pambıq model gəlib. Çox hələ ki, qiymətləşdirilməyib. Deməli, libası. Libasımız 36-dan 48-ə qədər var. Mövcud çox qəşəngdir. Böyük bədəndə qiyməti 140 manat. 140 manatdır. Kiçik bədəndə də təqribi harusda elə olacaq. Növbəti belə bir super kətan, gözəl bir sarafanımız gəlib. Bu belə bir mirvari, dəsənli, deməli, kəməri ilə. Gözəl belə bir tün göy axan topqası mövcuddur. Çox gözəl bir libastır. Mini model, mini. Minicik. Minicik. Mini paltalar. Hə. Növbəti. Üçlü dəst. Bu belə bir gözəl bir dəst. İndi dəsti mən bir səsində belə. Güzel. Salam. Çox gözəl geyimlərdir. Çox sağ olun. Gözəl belə bir şalvarı var. Bununla belə bir rahat. Salam, xeyirli olsun. Çox sağ olun. Və pambıqla nazik pambıq modelidir şalvarı. Və özəl olaraq kuşkası. Baxın, kuşkasının kureyində gözəl bir işləməsi var. Yazısı var. Nəyi? Nə yazdılar burada? Oxuyaq. Dəqiq. Yaşmaz. Kuresi. Silmək lazım. Kuresi de karavan. Neyse. Bir dənə belə çəkim. İspanyola. Və belə bir gözəl bir mayçıqası var. Super bir dəsti. Baxın, super bir mayçıqası var. Dağıtlandı. Çox möhtəşəm bir üçlü dəsti. İndi dəstin tam olaraq. Gözəl xanımlar, qiymətlər hələ Hələ bu təzə gəlib. Gözəllər. Gözəl xanımlar. Yeni gəlib. Nə yazdırlar? Onları göstərmişsiniz. Nə qəşəm qovdadı bu belə? Kim göstərdi? Bunları nə vaxt göstərdim mən? Bunları da göstərdim. Hə, göstərəcəm də. Oradakıları deyirəm. Super mini yufqadır bu. Çox gözəldir. Qaşıqlarım var. Hələ ki, qiymətlər. Və belə bir gözəl bir zəhmət olmasa Nərmanov filialla bir dənə əlaqə saxlayın da direkt qrupa yazırlar, zəng eləyirlər. Super topdur həqiqətən də. Nazik trikotaj bir topdur. Super bir modeldir. Çox qəşəngdir, çox sevdim onu. Və burada nə gedir? Burada strazlar gedir. Yufqanın ön səsində. Bizdən böyük ölçü 60-62 ölçüyə qədər bütün ölçüləri strazları var. Görün nə gözəldir. Super bir yufqadır. Özə ən dəbdəbəli rəngdir onun. Amma hal-hazırda 36-dan 42-yə qədər. Göstərdiyim qara libasın xaki rəngdir onu. Super bir modeldir. Həqiqətən də möhtəşəmdir. Qırmızı şokoyla. Dur, belə bir. Çox gözəldir. Bunu artıran bura ki, yəni, iki rəngi gəlir. Növbəti gözəllik gəlib noxudu printlərlə. Bu, belə bir qaroşka. Chanel modelindən gözəl bir noxudu bir modeldir. Material burada gedir. Yumuşaq bir viskoz materialıdır. Üst-üstə belə bir atısı var. Zapaq modelidir. Burada da çox gözəl bir düyünü var. Çox gözəldir. 36-dan 42-yə qədər ölçü aralığı var bu libaslarda. Üçlü dəsti göstərərik xanım. Hələ ki, yeni gələnlərimiz göstərək. Növbəti də belə bir çox incə, gözəl bir sarafan gəlib. Möhtəşəm Miramiyə firmasından. Çox tarzı bir sarafandır. Ya deyim sizə ya, bu çox gözəl bir şeydir. Özünə uyğun olar. Kredit olur, bəli. Bir aylıq əldə edə bilərsiniz. Baxın, nə gözəldir bu. Qiymətlər çox dəyib.
misafirə həm qiymətləri soruşurlar xanımlar. Əziz xanımlar, hal-hazırda sudan və yeni açılan mallarınız var. Hələ də açılır. Salam gözəl xanımlar, Zarinaya sevgilər. Hürrəm altdan xətt 2017 yazır. Təşəkkür, çox sağ olun. Sağ olun, xanımlar olun. Növbəti, bax belə bir gözəllik. Səsimizi zəhmət olmasa yoxlayın da, qızlar. Sesimiz gəlir, gəlmir, orada yazsınlar xanımlar. Hələ ki, 36-42 aralıq ölçülərini biz sizin üçün təqdim edirik. Belə bir super gözəl bir pencəyə gəlib, 3 litr uykadır. İçinin mayıçqası mövcudur. Qiymət barədə hələ məlumat verə bilmirik. Deməli, nazik bir telkalı mayıçqadır, krep materialından. Üzərində də çox belə bir narınç gül rəng tonunda gözəl bir pencəyidir. Və yufka, yufka isə pilsirovkadır. Pilsirovkaya baxın. Hər söz, səsimiz gəlir. Dün nə gözəldir. Rəngi, özü, çox tarzı bir şeydir, həqiqətən. Axkəm, super, super, super. Həmən sənkindir ki, mərtəbədə növbəti bitik yerləşir. Növbəti belə bir çox nazik, pambıq, viskoz materialına gözəl bir belə bir rəng tonunda, belə salatlı rəng tonunda gözəl bir libasdır. Libas kimi rəsbaş budur. Rəsbaş qada çox gözəl şalva var əsni və gözəl ölçülərimizlə. 36-dan 42-yə qədər super bir libas. Saxra xanım, bir dənə xanımlara məlumat verin qiymət haqqında. Əziz xanımlar, gözəl xanımlar, qiymət az sonra qeyd olunacaq. Hal-hazırda canlı canlımızdır. Açırıq və sizinlə bərabər malları mən sizə təqdim edirəm, amma sizinlə bərabər bunları görürəm. Bax, indi gəlir mal. Salam, Allah xeyrinizi versin, Allah səsinizi var eləsin, səsiniz yaxşı gəlir. Nə gözəl, nə xoş bizə, əsas səsimiz ucadan gəlsin, Türkiyəmizdə işləyimlər. Hal-hazırda bunlar hamısı fabrik mallarıdır, gözəl fabriklardır, gözəl firmalardır, möhtəşəm firmalardır, kiçik bədənlər. Bir də nə istədiyiniz varsa, bəli. Arada o salatlı paltarı ütülünləmişim. Yəqin xanım elə eləyir, nəsə yəqin gözü qoşanda, qatlayanda ola bilər ki, ütülü qatlayır. Türklər də bunu əslində ütləyib qoyublar, gözəl xanım. Sadəcə gəlib preslə gəlib də bu. Hər halda əziləcək. Hər vaxtınız xeyirli olsun. Deməli, istədiyiniz, mövzudan kənarlaşmayaq, istədiyiniz nə olsa, skrin eləyin, qiymətdən az sonra məlumat veriləcək. Qiymət hələ bəlli deyil, sizinlə birlikdə də bunları açırıq, gözəl xanımlar. Qiymət sudan çıxan kimi bəlli olunur, təyin olunur, neçə soru təqdim edilir. Əlaqə nömrələrimizi deyin ki, hansı ilə xanımlar əlaqə saxlayıb? Bizim kiçik ölçülü hal-hazırda canımız kiçik ölçüdən gedir deyə, kiçik ölçülü əlaqə nömrəmiz deyə 051-673-0009. Belə çox gözəl, letni kostyumda. Simon Say səhifəmizə də keçid edib, məlumat ola bilərsiniz. Əhmədli filialıdır. Esaslar metrosu, Aksiyan Şamlı Sarayla üzvəyüz, kontakt komu sırası. Hal-hazırda canımız. İnşaatçılardan da gözəl xanıma bahi açırıq sizin üçün məlumat öyrənər biləsiniz ki, yəni bu gözəlliklər hər iki ünvanda olacaq. 40-42 modellərimizi elə göstəririk gözəl xanımlar. 52-54 razmir bu modellərdən xeyir yoxdur, amma başqa modellərimiz var. 46-48 xeyir bunlardan yoxdur. Salam, Safura xanım, xanım xatın xanımdır. Çox sağ olun, çox sağ olun, gözəl xanımlar. Nə yaxşı ki, siz varsınız, biraz nastroyenimizi qaldırırlar. Səhərdən bizi magazin adı verir. Mal kutudan gəlir, ütü axtarırlar kutudan. Növbəti belə bir gözəllikimiz gəlib. Katan materialından çox gözəl bir kimono libas, varaknikli. Super bir həqiqətən də modeldir. İki dənə yalançı belə bir önündə cibləri var. Amma rənginə baxın, salat və ilə sarın qarışıq. Əsil tətil, əsil yay havasına. Böyük bədənlərimiz də göstərəcək. Hal-hazırda qutuları açırıq, gözəl xanım. Növbəti belə bir gözəlliklərimiz var. Gözəl xanım bax. Gözəl bir tulum gəlib, tulum. Tulumu da təqdim edeyim, ən gözəl firmamızdan biri, Expo Studio, super bir tulumdur, kiçik bədən, 36-dan 42-yə qədər bir başa, gözəldir, həqiqətən bədənə oturan bir, kiçik bədənləri bir şey, super bir, kesin adıydı, 36-42 uşaq alın. Deməli, inşallah baxdım, şəxsə bir bədənləri göstərəcək. Təşəkkür.
Ay nə gözəldir bu. Səfra xan, bəlkə bir dənə alım özümə buna. Biraz prosta. Nə gözəldirlər, bax. Mavi rəngli olma, qara rəngli olma, çox gözəl tarzlı bir şeydir bu, modna. Modna, malacorna, ad günlərinə giyinin bunu, gözəl bir tədbirlərə giyinin, üstündən pencəyinə, super bir şeylərdir, həyatını möhtəşəmdirlər. Növbəti, gözəl belə bir kətan dəstim var, çox gözəl ekspozisyon. Modna, malacorna, buna qəşəngsiz. Taxta plisonkalarla giyinə bilərsiniz. Plisonka başmaqlarla çox gözəl görsənir. Çox gözəl modeldir. Bəli, belə bir şalvarı var. Şalvarın üstündə də özünə uyğun olaraq bir dekor var. Yan ciblərlə çox gözəl bir həqiqətən də möhtəşəm bir modeldir. O saatdan 42 girib bədən örtüsləri mövcuddur. Növbəti. Gözəl bir yenə də tulumdur. Şuşa xanım, əslində ən son qiymətlər bizdədir. Başqa mağazalara baxanda. Maraqlana bilərsiniz. Çox gözəl modellərdir, gətirirsiniz. Rəzmir 36-dan 42-yə kimi. 36, 38, 40, 42. Bəli, hər bir filialımızda yenilər mövcuddur. Amma bu hal-hazırda kiçik bədən, gözəl xanım var. Kiçik bədən, bir inşaatçılar, bir də Əhmədli filialında gördüyümüz bu çeşitlər olacaq. Yəlsiz gedib rahat. Bizdən də əldə edə bilərsiniz, Əhmədli filialında əldə edə bilərsiniz. Bax, belə bir gözəl kokteylli libas gəlib. Nə gözəldir bu. İncə ipəkdən super bir həqiqətən də paltardır, belə uçuş tip paltardır. Çox gözəldir. Super bir gözəl bir dekoru var. Əhmədlidə Sarayevo 32 gedir küçənin adı. Az Şinyat evi ilə üzbəyiz yoldayıq. Əlaqə nömrələri 051-416-0009. Əlaqə saxlayıb tam ətraflı öyrənə bilərsiniz ki, zaxanlar. Növbəti nə gəlir? Növbəti də rəngə baxan, görün nə gözəl bir şey gəlir. İpək atlasdan möhtəşəm bir sarafan. Bu kokteylinə sarafandır. Belə həm super bir şeydir. Buna bax, gözəlliyə baxın. Zəncirinə baxın. Qızıl zəncirli üstündə. Lila, yaşıl, sarı, yaşıl yox, sarı nə lilanın ağın qarasının kontrastı. Super bir şeydir. Həqiqətən də bu kürək səsi də açıq. Amma özü gözəl, birini xoşəndir. Balaca razmirlər var bəli Əhmədli filiyamızda. Növbəti var, belə bir maraqlı bir tulum gəlir. Belə bir karişi bu rəng tonunda çox gözəl bir modeldir. Həm də bunun bir dənə burada nüansı var, baxın kürəyinə. Gözəl, bu kürək hissəsidir. Çox tarzıdır, bəli. Burada hava yeri var. Güzel istiyorsan super bir şeydir. Modna, modna, modna. Tarzı güzel. Ay ne güzeldi. Belli, belli. Güzel şeyler çoktu. Ay ablı izleyicimiz. Ahmet'in filan nömerini istiyorsan. Belli, nöbeti de neyimiz var? Nöbeti de böyle güzel bir... Yandırım bunun başı. Hə, belədir. Hə, bunun qabağı budur. Bəli, bəli. Sinə altı. O belə gözəl bir, modlu bir koftası var. Kofta jiletkaya bənzər. Çox gözəl malardır, çox sağ olun. Bir uyğun, gözəl bir cins. Super bir dəstir, həqiqətən də bombadır bu. Bombalar gəlir. Yeni açılır. Növbəti var, belə bir gözəl tulum gəlir. Bayıldınız mı kızlar? Bayıldınız mı? Yoksunuz. Görün ne güzeldi. Tarza bakın. Görün ne müsteşemdir. İnşaatçılar filan. Bakın küreğine bakın hele. Büyük rahmetler de getirmiş Ayşe Hanım. Süper, süper, süper. Çok güzeldi. Çok. Hamı beğenip Safra Hanım. Beli. Hamı beğenip. Ne güzel, ne güzel. Siz zövqlə gətirdik, əziz xanımlar. Siz hər şey tapa bilərsiniz. Sizin zövqünüzdə çox libaslar var, hədsiz çox var. Bu da çox nazik, bir hafif bir cins libasıdır. Super bir paltardır, həqiqətən də möhtəşəmdirlər. O qədər çeşid var ki. Deyirəm, bitmir. Bax, belə bir gözəl koftuşkalarımız gəlir. Bax, belə incə, xamut yaxa.
bildiyim qədər xamut yaxadı, hə va belə. Gözəl bir şalvarlarla siz bunu kombin edə bilərsiniz. Tək şalvarımız yoxdur. Var, hazır var. Hə, eyb yox, mən bunu göstərdim. Növbəti. Ülkədən dəstəyiniz var. Bu da belə gözəl bir sarafandır, əziz xanımlar. Hal-hazırda kiçik ölçülü geyimlərimiz inşaatçılar və Əhmədli filialımızdadır. Çatdırılmadan da istifadə edə bilərsiniz, istəyirsinizsə əgər. İnşallah ki, nəzərə alaraq Sumqayıt filialına, Bayıl filialına da çatdırıb göndərərik. Qoyarıq, yəni orada da olar kiçik ölçülü geyimlərimizdə. Növbəti belə bir bizim avuç firmamız. Nəzərə alaraq geyim atan haqqı çox. Gözəl belə butalı. Milli ornamentlə olan gözəl bir dəstimizi təqdim eləmək istəyirəm sizə. Qəşəngdir, səfrəxan. Rəngi superdir. Çox qəşəngdir. Burada ipək atlas materialı gedir, çox gözəldir. Hələ ki qiymətləşdirilməyib, sizinlə bərabər açırıq. Baxın, qarqqaları sizinlə bərabər açırıq. Sonra yufqanın kənarında, yufqanın kənarında da belə qamoklar mövcuddur. Baxın, nə maraqlı detaylı. Aa, bu çipidir. Ciblərdir, bəli. Bir də ətəyi də, baxın, əsindəyim var. Bəli, var. Süperdir, həqiqətən də. Bu geyimlərdən yalnız inşaatçılar filialında və əhləbi filialında. Cibədən iki ünvandadır. Bir inşaatçılardır, bir də əhmədidir, əziz xanımlar. Kiçik small size səhifəmizin, small size... Səhifəmiz Nərgiz Ataxət Butik small nöqtə sayızdır. Əlaqə nömrəsi də 051-673-0009. Buyurun, Safra xanım, üzülü sayın. Bu modelimiz böyük bədəndə var, amma sadəcə biraz rəngi başqadır. Burada gedir bordu rəngi, belə bir nar çiçeyi rəng tonu. Cibinin kənarında gözəl gördüyünüz kimi işləmə və koftasında və belə bir gözəl bir Salam, mən də sizdən kostyum aldım, çox xoşuma gəldi, satan xanımları da sevdim, çox mehribandılar, var olasız, tək ünvanım Nərgiz Butik oldu. Təşəkkür edirəm, siz də ürəksiniz, gözəl xanım. Seçimimizi doğru ünvanda eləyirsiniz. Gözəl xanımlar, hamınızı salamlayırıq bir daha. Bizə əgər yeni qoşulan xanımlar varsa, videomuz saxlanılmış olacaq, yenə də daxil olub baxa bilərsiniz. Və möhtəşəm yenə də avuç firmamızdan gözəl bir belə bir kombin gəlib. Gördüyünüz kimi yenə də nar gülü adlanan rəng tonudur. Pambıq materialda yufqasıdır və belə gözəl mayışlı materialda da mayışqasıdır. Mən Əhmədli filialından aldım, çox gözəl qarşıladılar. Mayışqasının üstündə də belə bir gözəl bir, görürsünüz, elə bir ki, band formasındadır. Super bir şeylərdir, həqiqətən də bombadır, kiçik bədənlər. O qədər gözəl şeylər var, valla çatdırmıram. Adam da parıqlamazdı ya. Bəh-bəh, nə gözəl. Amma heç rəqəmə. Eyb yox, mən belə. Can Jailə xanım, üzülü san görməmişəm sizi. Necəsiz? Belə bir gözəl kiçik bədənin libasına baxın. Bir dənə toyluq, gözəl kokteyl, ad günü möhtəşəm bir white party geyinə biləcəyimiz libaslardan biridir bu. Bu da my twins material. Krep Instagram var, şalvarı var. Bəli, var. A forması biçimində.